Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Məşdağa, Dəyiş Bağlar İnsan Marketinin tam yaxınlığında və yolun kənarında 3 sot yarım torpaq sahəsinin üzərində bax belə bir həyət evmiş. Vallahi kesim alınan mülkünə bərəkət versin və istədiyi mülkə sahib olsun inşallah. Tam yolun kənarındadır. 3 otaq, bir mətbəx, bir sancel və kommunallarına qədər var. Kommunallar da qalır. Hətta kamera sisteminə qədər var. Evin sol hissəsini sizlərə təqdim edək, fikir verin. Demək olar meyvə ağaclarına qədər var. Giriş hissəsini də təqdim edəcək sizlərə. Yerdən də ən azından 6-7 daş kürsülüdür və giriş hissəsini təqdim edək sizlərə. Bundan sonra keçirik evin içərisini, təqdimatını. Onu da nəzərinizə çatdıraq ki, qiymət 65 mindən düşüb 58 min manat. İndi reallıq olarsa ev sahibi tərəfindən endirim olunca və kommunallarına qədər var. Sənət köhnə bələdiyyədir. Qardaşım, giriş hissəsini təqdim edək və sonra keçirik evin içərisinin təqdimatına. Hətta orada da bax, balaca 2 otaqlının dinləsə nəzərdə tutulub gələcəyinə. Və keçirik evin içərisinin təqdimatına. Burada girişdə mətlaq vurulur. Otaqlar da normaldir. Yəni sanjeldə ikiniz zalı göstərərik, sonra keçərik sanjeldə. Burada sancel hissəsini ilk öncə göstərir istəyirəm. Yalnız sancel hissəsində qıraq hissə kafir olunacaq. Və qardaşım, zal hissəsini göstərək. Stili kombidi. Zal da genişdir. Otaqlarda qeyd etdiyimiz kimi geniş otaqlarda böyle bir böyük bir zalı var. Və keçək yataq otaqlarının təqdimatına. Birinci yataq otağını təqdim edir və nə görürsə hamısı qalır. Əşyalar qeyd etdiyimiz kimi. Bir iki əşyanın da ola bilər ki, elektronika çıxarda. Və keçək. İkinci yataq otağını təqdim edək, zəhmət olmasa. Və qardaşım, buradan da tam şəkildə elə zal hissəsini göstər və sonra mətbəxin keçidini edək. Zal hissəsini təkrardan sizlərə göstər və keçək mətbəxə. Mətbəx hissəsi də tam bir hazır vəziyyətdir və yaşayışlı evdir. Təqdim edir qardaşım. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdağa Dəyiş Bağlar İnsan Marketinin yaxınlığında tam yolun kənarında 3 torpaq sahəsinin üzərində inşa edilib, şəxsi etkilidir, yerdən 6-7 daş kürsülüdür. Bir zal, 2 yataq, bir mətbəx, bir sanjeldən ibarətdir. Sənət köhnə bələdiyyə kommunallarına qədər var. Qiymət qeyd etdiyimiz kimi 65 mindən 58 min manata endirim. Reallıq olarsa ev sahibi tərəfindən endirim olunacaq. Səhifəmiz ilə üçün Məşdağa Əmlak Mülki əməkdaşlar və rəhbərlərimiz sizlərə dərin təşəkkürümüzü